Salam, olduqca maraqlı bir yazı ilə yazınçı oxuyaq verilişinin növbəti buraxılışı efirdədir. Dinləyək, 80 yaşında Amerika Birləşmiş Ştatlarına, Nevada Ştatına, oğlunun yanına köçdü. Amma asan olmamışdı ona. Moskvada vətəndaşlığını dəyişmək haqqında ərizə verəndə onu çox incitmişdilər. Ağır xəstə olan bu yaşda adamı süründürmüşdülər. Az qala hətta vətən xaini belə çıxaracaqdılar. Sonda Rusiya Baş Kəşfiyyat İdarəsində dilindən izahat almışdılar. SSR-də Rusiyada apardığın elmi tədqiqatlar barədə heç vaxt, heç harada bircə kəlmə belə danışmayacaqsan. Bundan başqa, onun bütün elmi titulları da əlindən alınırdı. Sanki belə adam olmayıbmış kimi. Tarixdən silirdilər onu. Dünya kimya elminə ağla sığmaz töhfələr vermiş bu Azərbaycanına. Mendeleyevin elementlərin dövrü sistemi cədvəlindən daha mükəmməl cədvəl tərtib edən, dünya kimyaçıların az qala başına and içdiyi Çayxoriskini. Bu soyad sizə qəribə gəldi, eləmi? Bu məqama qayıdacağıq. Adı Bast qəhrəmanımızın 1917-ci ildə indiki Ermənistanın Basarkeçər qəzasının Çahırlı kəndində anadan olmuşdu. 1918-ci ildə Azərbaycanlıların ermənilər tərəfindən öz doğma yurdlarından qovulması nəticəsində ailəsi əvvəlcə Ağdama, oradan da Ağdaşa köçür. Gələcək alimin uşaqlıq və yeniyetməlik illəri Ağdaşda keçir. Burada orta məktəbi bitirir. Sonra Bakıda texnikuma daxil olur. 1939-cu ildə isə Azərbaycan Dövlət Universitetinin Kimya Fakültəsində təhsil almağa başlayır. İndi qayıdaq Çayxoriski məsələsinə. Çayxoriski soyadının yaranmasının maraqlı tarixçəsi var. Tarixdən də məlumdur ki, Çar Rusiyası dövründə zadəganlar özlərinə doğulduğu yerlə səsləşən soyad götürürdülər. Abbas Çayxoriskinin hazırda Amerika Birləşmiş Ştatlarında yaşayan oğlu Aleksandr müsahibələrindən birində deyirdi. Bu soyad ulu babamızdan gəlir. O, çox inanclı adam idi. Buna görə də Çaxırlıski soyadını götürə bilməzdi. Məhz bu səbəbdən Çayxorlu soyadını seçir. Babam 1-ci Dünya müharibəsində Polşaya sürgün edilmişdi. Çayxoriski soyadını da polyaklar ona vermişdilər. Müharibə başlayanda Abbas tələbə idi. 3-cü kursda oxuyurdu. Amma ilk gündən cəbhəyə yollanmaq üçün ərizə yazır. 2 ay Bakı Artilleriya Məktəbində təhsil alır. 1941-ci ilin avqustunda isə Kırım cəbhəsinə yollanır. 1942-ci ildə yaralanır. Onu tərxis etmək istəsələr də razılaşmır. Hətta yaralı halda yatdığı hospitaldan belə qaçır. Özdə birbaşa cəbhəyə, müharibənin bitməsinə 3 ay qalmış, Kaliningrad istiqamətində gedən döyüşlərdə 2-ci dəfə yaralanır. Göstərdiyi qəhrəmanlığa görə 3-cü dərəcəli şöhrət ordeninə təltif olunur. Müharibədən sonra Bakıya dönən Çayxoriski universitetdə təhsilini davam etdirməyə başlayır və tezliklə onu təhsil əlaçısı kimi Sovet Sosialist Respublikası İttifaqı Xalq Komissarları Sovetinin qərarı ilə Leningrad Universitetinin Kimya Fakültəsinin 4-cü kursuna, yenicə açılmış radiokimya bölməsinə keçirirlər. 1947-ci ildə o, Ali Məktəbi bitirəndən sonra təyinatla Çelyabinskdə təşkil olunmuş Atom Mərkəzinə işləməyə göndərilir. Özü də Sovet Nüvə Texnologiyasının atası sayılan Igor Kurçatovun yanına. Abbas Çayxoriski sonradan xatırlayacaqdı. Çelyabinskin yanında qapalı bir şəhərcik idi. Özdə belə adlanırdı. Çelyabinsk 40. İndi adını dəyişib Ozers qoyublar. Mən ora həyat yoldaşım Jenya ilə birlikdə yollandım. Həmin vaxt Kurçatov uran reaktoru üzərində işləyirdi. Bütün SSR-dən ən savadlı gənc kimyacıları ora yollamışdılar. Çox keçmir ki, Abbas Kurçatovun diqqətini cəlb edir. Söhbət ondan gedir ki, aparılan tədqiqatlar zamanı xüsusi vakum qurğusunun yaradılması zərurəti ortaya çıxır. Kurçatov bu barədə dərhal Moskvaya məruz edir. Moskvadan ona deyirlər ki, bu qurğunun yaradılma prosesi ən azı bir il çəkə bilər. Kurçatov isə tədqiqatlara ara vermək istəmirdi. İclasların birində o, bu barədə gənc tədqiqatçıları da məlumatlandırır. Abbas bu işi görə biləcəyini Kurçatova çatdırır. Məşhur alim Abbasın təklifinə ciddi yanaşmır. Amma yox da demir, çalış, işlə, baxaq. Heç bir ay keçmir ki, gənc Abbas vakum qurğusunun çertyojlarını Kurçatova təqdim etmək istəyir. Ardın özü danışır. Qayda belə idi ki, Kurçatovun yanına girməyə icazə yox idi. Biz onunla həftədə ancaq bir dəfə təmasda olurduq. Amma mən çertyojları təcili ona göstərmək istəyirdim. Onun qapısının ağzında həmişə polkovnik rütbəli iki hərbisi keşik çəkirdi. Onlara məruz elədim. Dedilər gözlə. Bir saatdan sonra Kurçatov məni yana çağırdı. Çertyoju göstərdim. Dedi, get. Bir saatdan sonra yenidən çağırdı. Heyrət içində idi, inana bilmirdi. Afərin, dedi. Dərhal da elə mənim yanımdaca Moskvaya zəng etdi. Oradan xüsusi təyyarə göndərdilər. Gəlib çertyoju apardılar. 2 aydan sonra isə Sovet konstruktorları artıq vakum qurğusunu hazırlamışdılar. Abbas Çayxoriski deyir ki,
SSR'də nüvə məsələsini araşdıranları zarafatla Bakı klubu adlandırılmışlar. Çünki Landau Bakıda anadan olmuşdu. Mən Azərbaycanlıydım, Kurçatovun özü Bakıda təhsil alıb işləmişdi. Bunları eşitmək çox sevindirici idi. Məhz bu hadisədən sonra Sovet kimya elmində Çayxoriskin adı məşhurlaşmağa başlayır. Tezliklə o, Neptun kimyası adlı monografiya yazır və bu monografiya dünyada bu mövzuya həsr edilmiş yeganə elmi əsərdir. Həmin nəzəriyyə bu gündə kimya və fizika sahəsində keçərlidir. 1970-ci ildə hazırladığı cədvəl Mendeleyev cədvəlinin modifikasiyası hesab olunur. Kimyaya 5-ci kvant ədədinin gətirilməsi ideyasında müəllifi məhz Çayxoriskidir. Bir maraqlı fakt. 1949-1985-ci illərdə Abbas Çayxoriskinin 96 elmi və texnoloji elmi işi qapalı elmi ədəbiyyat kimi çap olunub və hazırda Rusiya Federasiyasının qapalı elmi ədəbiyyatları arxivində saxlanılır. 1969-cu ildə Abbas Çayxoriski atom enerjisindən dinc məqsədlərlə istifadə üzrə Sovet Sosialist Respublikası İttifaqı Dövlət Komissiyasının sədri təyin olunur. O, düz 22 il SSR-nin süqutuna qədər bu vəzifəni tutur. 1973-cü ildə isə Çayxoriski olduqca ağır bir problemlə üzləşir. Söhbət ondan gedir ki, onun oğlu Aleksandrı universitetdən qovurlar. Bəlkə də çoxlarına qəribə gələcək. Söhbət ondan gedir ki, Aleksandrı SSR-ni tərk edib xaricə mühacirət etmək istəyinə görə ali məktəbdən uzaqlaşdırırlar. Bu isə Sovet İttifaqında o cür məsul vəzifə tutan ataya ciddi problemlər yaşadır. Dostları Abbasa deyirlər ki, universitetin rektorundan xahiş etsin, Aleksandr universitetə bərpa edilsin. Abbas heç kimdən, heç nə xahiş etməyəcəyini deyir. Ali məktəbdən qovulan Aleksandr orduya xidmətə yollanır və hərbi xidmətini başa vurduqdan sonra Moskvaya qayıtmır, Bakıya gəlir. 2 il neft mədənlərində Bakı Şin zavodunda işləyir və yenidən universitetə bərpa olunur. Amma mühacirət fikri onu tərk etmir. Nəhayət, 1987-ci ildə Aleksandr SSR-dən qaça bilir, İsveç vətəndaşı olan bir qadınla nikaha girir, Stokholmda yaşamağa başlayır. 2 ildən sonra isə Stokholmdan Abşa köçür. SSR-i dağılandan sonra Çayxoriski Nüvə Tədqiqatları Komissiyasından uzaqlaşdırılır. Bu, onda ruh düşkünlüyü yaradır, özünə qapılır. Nəhayət, həyat yoldaşı Yevgeniya ilə qərara gəlirlər ki, Rusiyanı tərk edib Amerika Birləşmiş Ştatlarına. Oğulları Aleksandrın yanına köçsünlər. Bu qərar Moskvada hiddətlə qarşılanır. Rusiyanın hökuməti onu bütün titullardan məhrum edir və atom kimyası sahəsində tədqiqatlar aparmayacağı haqqında ondan yazılı iltizam alır. Məhz bundan sonra ona okeanın o tayına köçməyə icazə verilir. 2008-ci ildə 91 yaşında isə Amerika Birləşmiş Ştatları Nevada ştatının Reno şəhərində vəfat edir. Oğlu Aleksandr 2009-cu ildə atasının külünü Azərbaycana gətirə bildi. Onu Bakının qəbristanlıqlarının birində dəfn etdilər. Mənə qarşı düzgün eləmədilər. Titullarımı aldılar, özümü az qala xalq düşməni çıxaracaqdılar. Amma bir həqiqəti dərk etmədilər, mən alim idim. Elmlə məşğul olurdum və hələ nələr eləyə bilərdim. Bunları isə Amerika Birləşmiş Ştatlarına köçəndən sonra demişdi Çayxoriski, 80 yaşlı düha öz vətənindən heç nəsiz yola salınandan sonra.